Türkiyənin Malatya şəhərində dağıntılar altında qalan Azərbaycanlı tələbələrdən xəbər almaq mümkün deyil. Bu barədə Diasporada İş üzrə Dövlət Komitəsinin Təbliğat, İnformasiya və Analitik Təhlil şöbəsinin müdiri Vəsilə Vahidqızı məlumatı irəli bu qeyd edib ki, tələbələrin yaşadığı binadan bir neçə cəsəd çıxarılıb, onlardan isə hələ ki heç bir iz yoxdur. Tələbələrdən birinin atasından və qardaşından indicə gələn mesajlar adamı dəhşətə gətirir. Tələbələri tapa bilmirlər. Qazıntı aparanlar az la binanın dibinə qədər gedib çıxılar. Bir neçə insanın cansız bədənini çıxarıblar. Azərbaycanlı tələbələrdən isə hələ ki heç biri yoxdur deyə qurum rəsmisi qeyd edib.